Bugünkü Azərbaycanda da birisi geniş miqyaslı narkotik yayılıb gənclər arasında, qadınlar arasında və mən istəyirəm ki, o gənclərimiz məhv olmasınlar, gələcəkləri məhv, bu günləri məhv olmasınlar və yaxud da keçmiş kariyeraları, işləri məhv olmasın o narkotika görə. Bugünkü gün nə qədər gənclərimizi aldadıb narkotika çəkirlər, həm qadınları, həm bəyləri, qadınları arıqlamaq adı ilə patı, şüşə, yəni narkotik tərkibli həmən o maddələrdən verirlər qadınlara, uşaqlara, gənclərə, az yaşlılara. Yəni uçuruma doğru aparırlar, ölümə doğru aparırlar. Və mən istəyirəm ki, bu yolda valideynlər, dostlar, qonşular, heç kim gözün yumub çəkilməsin kənara. Həmən o gənclərimizə dəstək olmaq lazımdır, kömək olmaq lazımdır. Hətta bugünkü gün insanların beyninə bir şey qalıb ki, əgər bu narkotik satanı və yaxud da narkotik istifadə edən, gəncləri məhv edən adamı polisə bildirmək, onun bir sözü var, indi demirəm burada, yəni ki, o kimi bilinir ki, hə, xəbərçilik kimi, yəni rus dilində demirəm Azərbaycan. Yəni bu psixoloji olaraq insanların beyninə yer ediblər ki, onu həmən o narkotik istifadəçiləri və yaxud da satanları insanların beyninə yer ediblər, onlar da bəzi insanların beynində qalıb ki, hə, desəm, ayda mən sonra pis olacaq və yaxud da mənim adım pis çıxar. Amma fikirləşmirlər ki, o onlara sərf edir deyənə bu sözü çıxardıblar. Və istəyərdim ki, yəni insanlardan xahiş edirəm, belə bir şeylər görəndə, gənclərimizi narkotika sürükləyən, aparan insanları görəndə mütləq polisə müraciət edin və həmən insanları o yoldan ayırın. Çünki sabahlarım, əgər göz yumub, üzüvü çevirib getsən ki, mənim nəyimə lazımdır, bil ki, sabahlarım sənin də doğman, sənin də əzizin o yola narkotika düşə bilər. Ona görə birliyi olağın, gəlin uşaqlarımızı, gənclərimizi, qohumlarımızı, yaxınlarımızı narkotikdən uzaq eləyək. Onların gənc bugünü, gələcəyini məhv eləməyək. Allah köməyiniz olsun. Təşəkkür edirəm.